Bu videoda ən yaxşı ayr barədə danışmaq istəyirik. Və bunu da mövzuya aid olan çox ibrətli, Allaha qarşı insanları şüurlu edən bir hekayə ilə edəcəyik. İnsanları təkcə sözlərlə təqvalı olmağa çağırmamalıyıq. Əslində sizin xarakteriniz, davranışlarınız çox şey deyir. Bir dostum mənə bir müsəlman ailədə necə böyüdüyündən danışdı. O, Latin Amerikası ölkələrindən birində yaşayırdı və onun yaşadığı yerdə əsl müsəlman olanlar və öz dinlərini hinduizmlə qarışdıranlar da var idi. Eləcə də yalnız adları müsəlman olan və dinindəki hər şeyi demək olar ki, bütünlüklə itirmiş insanlar da. Yəni, dinləri barədə heç nə bilmirdilər. Və dostum da bu sonuncu sinifə aid idi və dini barədə demək olar ki, heç nə bilmirdi. Beləcə, New Yorkda böyüdüyünə görə o demək olar ki, heç müsəlman da deyildi. İslamdan uzaq, anormal həyat tərzi yaşaması onun bir neçə dəfə həbsə atılmasına səbəb olmuşdu. Daha sonra həyatında Allaha axtarmağa qərar verir. Və o, ən azından adla da olsa müsəlman olduğunu bilirdi. Adı da müsəlman adı idi, Muhammed. Və beləcə o, İslamı araşdırmağa başlayır. Zamanla məscidə getməyə, namaz qılmağa yenidən öyrənməyə başlayır. Dinində daha ciddi olur. Bu ərəfədə isə o sevdiyi, münasibətdə olduğu qızla da evlənir. Amma bu qız xristiyan idi və oğlan evləndikdən sonra da dinində daha ciddi olmağa başlayır. Həyat yoldaşı isə onun namaz qıldığını görür. Artıq onun pivə içmədiyini, içki içən dostları ilə artıq gəzintiyə çıxmadığını görür. Həftə sonları dostları ilə vaxt keçirmir. O artıq başqa insan olmağa başlamışdı. Bu insan gündən günə dəyişirdi. Yoldaşına heç bir incidici sözlər demirdi. Nə üstünə qışqırır, İslama keçməsi barədə heç bir şey demirdi. Ümumiyyətlə heç nə. Sadəcə öz dinini yaşayır, yoldaşı ilə də gözəl davranırdı. Bir gün o bir şeyxin yanına gedir. Şeyxə deyir ki, mən İslamı getdikcə daha çox anlayıram. Lakin mənim həyat yoldaşım xristiyandır. Heç xristiyanlığını yaşayan biri də deyil. Mən əvvəllər necə idimsə, o da indi elədir. Adı xristiyan, ancaq heç dinini belə yaşamır. Ona necə kömək edə bilərəm, deyə şeyxdən soruşur. Şeyx isə İslam haqqında ona heç bir şey söyləməməyi tövsiyə edir. Ona sadəcə bacara biləcəyin ən yaxşı şəkildə ər ol. Və bunu etməyin üçün də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin nə cür ər olduğunu öyrən, araşdır. Sadəcə bunu et. Ona nə deyəcəyin barədə narahat olma. Necə ən yaxşı ər olacağın barədə narahat ol. Bu, Peyğəmbərimizin sünnəsidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm öz zövcələrinə hədiyyələr alardı. Onlarla zarafatlaşardı. Peyğəmbərimiz zövcələri ilə vaxt keçirərdi. Sən də xanımına vaxt ayır. Peyğəmbərimiz zövcələrini tərifləyər, onlara xoş sözlər deyərdi. İndiki zamanda isə iftarda yeməyin ilk tikəsini yiyən kimi, duzu yoxdur bunun deyirsiniz. Nədir, nə oldu? Heç nə, yaxşıdır, yaxşıdır. Və ya kompotu içirsiniz, şəkərinin az olduğundan şikayətlənməyə başlayırsınız. Kişilər bir qayda olaraq bilməlidirlər ki, bu sünnədir. Həmçinin xanımlara qarşı gözəl davranmaq Allahın və Peyğəmbərin əmridir. Çox dadlıdır, bu çox gözəldir deyərək yeməyi bəyəndiyinizi bildirməlisiniz, təşəkkür etməlisiniz. Və qəribəsi odur ki, xanımlar xoş sözləri, komplimentləri ərlərindən eşitməyə vərdiş etmədikdə və sonradan ər yaxşı sözlər deyəndə onlar çaşqınlıq içinə düşürlər. Məsələn, ər deyir ki, bu gün necə də gözəl görsənirsən. Xanım isə dərhal, nə var, indi nə istəyirsən, de görüm. Yəni, xanım narahat olmağa başlayır. Düşünür ki, planınızda nəsə var. Odur ki, biz bunu düzəltməliyik, bu problemdir, belə olmamalıdır. Beləcə dostum öz xristiyan həyat yoldaşına gözəl şəkildə davranmağa başlayır. Başlanğıcda o bəzən onunla İslam barədə mübahisə edirdi və ona xristiyanlığın nə dərəcədə yanlış olduğunu deyirdi. Ancaq bunların heç bir xanına qarşı işə yaramırdı. Yox, yox, mən xristiyanam, İsa mənim qəlbimdədir, məni tək burax deyib inciyirdi. Və şeyxin tövsiyəsindən sonra dostum onunla xristiyanlıq barədə danışmağı tərk edir. Və beləcə 3 il keçir. Bütün bu müzakirələri atır bir kənara və sadəcə ən yaxşı ər olmağa çalışır. Və bir gün məğrib namazı qılarkən onun həyat yoldaşı namazda ona qoşulur. Oğlan isə namazda ikən bunu hiss edir və çaşır. Namazdan sonra xanımına baxır və deyir, nə baş verir? Xanımı isə heç nə, hər şey qaydasındadır deyir. Yox, sən mənə nə baş verdiyini deməlisən. Və əlbəttə o hər qadının dediyini deyir. Biraz qarışıq məsələdir. Daha sonra isə etiraf edir. Mən sənin kimi bir ər hələ görməmişdim. Mənim atam bu cür olmayıb. Mən sənin kimi ata da hələ görməmişəm. Sənin övladımızla rəftarın çox fərqlidir. Mən heç vaxt atamın anama qarşı sənin kimi olduğunu görməmişəm. Bu çox gözəldir. Ona görə də bu din yanlış ola bilməz, səhv ola bilməz. Bəli, bu Allaha qarşı təqvalı olmağın, ona itaat etməyin nəticəsidir. Bu, neçə ayə əzbərlədiyin,
necə hədis bildiyin, birisinə nə qədər məlumat verdiyin, alimlərdən neçə kəlmə çatdırdığın kimi bir şey deyil, tamam fərqlidir. Həyatını necə yaşayırsan, insanlar bunu görə bilirlərmi? Bir sözlə, sən öz hərəkətlərinlə, öz yaşantınla insanları İslam'a, təqvalı olmağa çağırırsan. Odur ki, hərəkətlərində çox diqqətli olmalısan. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.